Azərbaycan Prezident Administrasiyasının partiyalar haqqında qanuna işləyib hazırladığı düzəlişlər məhdudlaşdırıcı xarakter daşıyır və ölkədə siyasi fəaliyyət üçün maneələr yaratmağa yönəlib. Ümumilikdə 1992-ci ildə qəbul edilmiş qanunun 26 maddəsinə dəyişikliklər təklif olunur. Bu barədə seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin hazırladığı ekspert rəyində deyilir. Mərkəzin icraçı direktoru Bəşir Süleymanlı bildirib ki, düzəlişlər hələ iyul ayında Avropa Şurasının Venesiya komissiyasına göndərilib. Lakin hakimiyyət qanun layihəsini təkcə vətəndaş cəmiyyətindən deyil, parlament deputatlarından da gizli saxlayır, baxmayaraq ki, layihə ingilis dilində Venesiya komissiyasının saytında yerləşdirilib. Düzəlişlər partiyaların qeydiyyat şərtlərini sərtləşdirir. İndi qeydiyyatı üçün ən azı 1000 nəfərin üzv olması tələb olunursa, yeni variantda say həddinin 5000-ə qədər artırılması təklif olunur. Ekspert daha bir mənfi məqam kimi qeydiyyatdan keçməmiş partiyaların bəyanatlarla çıxış etməsinin qadağan olunmasını qeyd edib. Faktiki olaraq, bu, məsələn, İslam Partiyası kimi dövlət qeydiyyatı olmayan siyasi partiyaları qanundan kənarda qoyur. Dövlət tərəfindən maliyyələşdirmə mexanizminə gəlincə seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədlinin fikrincə bu öz-özlüyündə progressiv haldır. Lakin təklif olunan sistem ədalətsizdir. Belə ki, dövlət subsidiyalarının 10%-nin parlament seçkilərində namizədləri 3%-dən çox səs yığan, amma parlamentə keçməyən partiyalar arasında paylanması 40%-ın parlamentdə təmsil olunan partiyalar arasında 50% vəsaitin partiyalar arasında parlamentdə deputatlarının saylarına uyğun şəkildə bölünməsi nəzərdə tutulur. Təklif olunan mexanizmə əsaslansaq, parlamentdə təmsil olunmamış partiyalardan, hətta AXCP müsabat bloku belə 2010-cu il seçkilərində 3% səs toplamayıb deyə dövlət maliyyəsindən məhrum edilir. Eyni zamanda parlamentdə cəmi bir deputatla təmsil olunan partiyalar dövlətdən yardım alacaq. Seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzi qanun layihəsindən sözü gedən məhdudlaşdırıcı müddəaları çıxarmağı təklif edir. Biz o yanlışlığın...